Beş gün bir nizamda kalmaz hesabım. Beş gün bir nizamda kalmaz hesabım. Dünyada neçə yol değişti dünya. Derdini çəkənə zindan əzabım. Derdini çəkənə zindan əzabım. Nəbzini tutana nəbzini tutana behişli dünya I'm
Təşəkkür edirik. Çox sağ olun Bəxşəl bəy. Bu gün çox fikir və düşüncələri musiqinin dili ilə, poeziyanın dili ilə inşallah bölüşəcəyik. Yaşasın şoşlarımız, əziz dinləyicilərimiz. Xoş gördüyünüz hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. İlkin dəqiqələrdə təsəvvüf şairi Mövlananı xatırlayıram. Onun bir fikrini deyir. İnsanda gözəl olan, onu işıqlı göstərən onun üzüdür. Üzdə gözəl olan isə gözdür. Amma bütün bunların fövqündə insanı insan edən onun ağzından çıxardığı sözdür. Arzu edirik ki, heyətimiz adından həmişə sözünüz, söhbətiniz həm özünüzün ürəyinə məlhəm gətirsin, həm də ətrafdakıların eyni zamanda işıq gətirsin, sevinç gətirsin, kədərdən, qüssədən həmişə uzaq olun deyin. Uzaq olun deyirik. Yəni mənəmlik şeytan işidir. Bir quşdan qorxan darı əkməz deyib. Bir daha hər birinizi bizim olmağa, könül dünyamızın qonağı olmağa dəvət edirik. Və həm söhbətimizi bir balaca intizarda saxlayım təqdim etmək üçün, həm özüm üçün, həm sizin üçün, amma musiqi qonaqlarımızı təqdim edək. Muğam İnstrumental Ansambl təşrif buyurub, xoş edib, səfa gətirib. Xanəndə az əvvəl Baxşəli Məmmədovu dinlədik. İlk dəfədir ki, bizim proqramımızın qonağıdır. Səsiniz ürəyə yatımlıdır, deyim bunu. Və Tarzən Habil Əliyev. Habil Əliyev, ikinci Habil Əliyev. Gəlir inşallah sənət aləmində, amma tarda, kamançada Fərid Mehdiyev, xoş gəlmişsiniz Fərid bəy, nağarada Elnur Əliyev və sintezatorda Ramil Şıxəliyev. Əlsən uşaqlarımız, indi növbəti qonağımızı təqdim etməyin məqamıdır. Etiraf edim ki, hər birimiz həyatda müxtəlif boyda, müxtəlif bükümdə və müxtəlif fərqdə qazanclar əldə edirik. Amma bəzi qazanclar var ki, doğrudan da onlar ötəri işartılardır. Mənə elə gəlir ki, həyata ən böyük qazanc mənəvi qazanclıdır. Yəni, ruhdan gələn, onun qələbəsindən, nəticəsindən doğan qazanclardır. İndi sizə təqdim edəcəyim, həm də az sonra bizi samlayacaq insan, o söz sənət adamı, şair publisist Məmməd Aslan, onun poeziyası bizim üçündür, bütün Azərbaycan üçündür. Məmməd Aslan poeziyasının, ümumiyyətlə, onun dilinin şirinliyinə, ilkinliyinə, hikmətinə həmişə bir oxucu olaraq ehtiyac duymuşuq, bu həqiqətdir. Və Məmməd Aslan deyəndə ilk növbədə yada nə düşür? Məmməd Aslan poeziyası quru sxemdən, sözçülükdən uzaqdır. Fikrin, hissin sərhədini asanlıqla aşan və səmimiyyət şairidir. Məmməd Aslan tanımış adamdır. Amma bunun bir neçə kəlməsi mənim beş vaxt yadına çıxdı. Yadındadır. Yadınıza gəlmişsə, sağ olun. Mən o vaxt bu vəzifələrdən kənarlaşdıqdan sonra o vəziyyətdə yaşayırdım və Naxçıvanda yaşayırdım. Gəlmişdim bura Ali Sovetin sesiyasına. Məni dəvət edənlər yazıçılar kitabının kurultayına. Mən biraz əvvəl şübhələndirdim ki, doğrudan da mən dəvət ediblər. Çünki hamı məndən o vaxtları uzaq gedirdi. Edirən yol dəvət olunubdur. Bir iki üç dəvə yoxlayandan sonra qərar aldım ki, gedin. Gəldim filarmoniyadaydı. Oturduq rəhmətli Xəlil Rızanın yanında. Rəhmətli bir tərəfindən oturmuşdu. Rahim Zəkar xandan. Başqalar da oturmuşdu. Çox mehriban mənə bağırdılar. Başladılar vaxtları rəyasət heyətini seçməyə. Seçdilər. Bir də gördüm ki, haradansa uzaq yerdən bir nəfərdən qışqırır ki, bəs xalqımızın filan oğlu Heydər Əliyev rəyasət heyətinə seçilsin. Təbiidir ki, çox hərarətli alqışlar oldu. İndi rəyasət heyətinə qaldı məhətlər, nə eləsin? Çünki orada da o keçmiş Azərbaycan Komünist Partiyasının Mərkəz Komitəsinin katibi oturmuşdu. Onlar mənə dedi ki, buyurun, keçin bura. Mən demə bilirsin olar, mən həyatımın çox səsini həmişə orada oturmuşum, riyaza deyilmə. Amma indi isə mən istəyirəm burada elə oturam, buradan ora baxam. Həmişə oradan bura baxam. Bunu mənə iş vaxtınım mənə. Xoş gəlmişsiniz. Sağ olasın. Bizim əziz dəyərli şairimizdir. İnşallah.
Fatma Əsəd qızı Həzrət Əlinin anasıdır. O da şairdir. Divanı var. Bir fikir ondan dünyaya ayrılıb. Deyir ki, çətini başlamaqdır. Sonrası qaydasını düşəcək. Sonrası onun üstündə bina olur. İndi siz maşallah elə gözəl başladınız ki, Mövlana'dan. Mövlana nəfəsi olan yerdə inşallah axıra qədər yaxşı olacaq. Amma Mövlana'nın istəyirəm dediyinizə çox yaxın olan bir sözündə mən deyim. Çünki bu adam elə mütəfəkkirdir ki, insan orqanının hər birisi ilə o qədər yaxından söhbət edir, onu şeir sığalına gətirir ki, adam məhdər qalır. Bir söz də var yenə, deyir ki, üzümüz içimizin cəssudur. İçimizdə olanları üzümüzə verir. Adamlara baxıb bəzən deyirlər ki, niyə belə pörtmüşsən? O deyənin dadı yoxdur, günahı yoxdur, nəyisə duyub, nəyinsə kölgəsini görüb orada. Dad deyir ki, saraşıq deyir ki, üzündə göz izi var, sənə kim baxdı yarın? İçimiz çölümüzü ələ verəndir də, şairimiz. Bəli, içimizi üzümüz xəbər verir. Üzümüz içimizin cəssudur. Nə gözəl. Məhəmməd müəllim, çox sevinirəm ki, sizi yenə həmişəki kimi şux görürəm, yaxşı əhval-ruhiyyədə görürəm. Doğrudan da yaşamaq, hər sabahı açmaq, başa mən birazdan sizi də salamlayarsınız tamaşaçılarımızı. Bəlkə də elə məqamdır, gəlin salamlayın, sonra mən davam edərəm. Siz də xoş gəlmişsiniz, sizin də səsinizi eşidik. Avazınızı dinlədik az əvvəl, buyurun. Çox sağ olun, Səhra xanım. Mən də bütün Xəzər televiziyasının iştirakçılarının rəhbərliyini təbrik edirəm. Çox sağ olsunlar. Həmişə verişləri bax belə ahənglə, gözəlliyinə keçsin. Sağ olun. Sizin sayənizdə, siz dəyərli qonaqlarımızın sayəsində həmişə bizim proqramlar axarlı və baxarlı olur. Deyir Məhəmməd müəllim, hər sabah açırıqsa, mütləq bu hissə bizdən qoşa doğulur. Yaşamaq eşqi, yaşamaq qubarı nubar verir. Mən də sizin kimi bugün çalışacağım dolanbaca danışmağa. Gözəllik, həmişə ümumiyyətlə göz qamağı... Dolanbaca keçmək çox yaxşıdır. Gözəllik, əlbəttə. Amma geriyə qayıtmaq şərti ilə. Dünyanın öz yolları dolanbaşdır, ona görə. Geriyə qayıtmaq şərti ilə də. Gözəllik həmişə ümumiyyətlə göz qamaşdırır, Məhəmməd müəllim, bu həqiqətdir. Mənlə gəlir ki, hərdən ümumiyyətlə insanda güclü şəkildə həyat eşqi, həyat sevgisi və istəyi olmasa, həyat bizdən küsər, bəlkə də söz söhbətin kəsər. Ömrünüzün üzümüzə gələn aylarda növbəti baharına qədəm qoyacaqsınız. Göz dəyməsin deyə gəlin rəqəm deməyək. Ümumiyyətlə, qısa da olsa istəyirəm bu suala cavab almamaq. Həm özünüzə, həm ümumiyyətlə həyata münasibətdə sizdə nələr dəyişib? Mən istərdim bir yönlən ağız açım. Bu aşqlarda bir qayda var dastan söyləyənlərdə. Dastan özü söyləyəcəkdir. Bəlkə öz şeirin axıra qədər oxuyacaqdı, yaxud nəyi. Amma sifdə 1, 2, 3 ustadnamə deyir. Ustadnamə 1 deməz, 2 deyər, 2-ni deyir, 2-ni deyir, 3-ü deyir, xiləsə 3-ünü deyir. Bu şairlə yaradıcı aşığın o qədər də fərqi yoxdur. Mən istədim ki, Səyyarə xanımın bugünkü verilişi bir gül dəstəsi kimi ustad deyə bildiyimiz şairlərin bir çoxunun dünya halı haqqında, dünya ilə insan yaşayışı, şairlə, şair könlü ilə dünyanın tutub-tutmamağı ilə bağlı bir neçə şairdən götürdüyüm misralar, bəzən misralar, bəzən beytlər,